Sponsor SPR Sosyal Psikoloji Rehabilitasiya Mərkəzi. Hələ mənim dərdimdən ölənlər ölür, çıxmadım dərmanı da bilənlər bilir, sən aparma çox özünü kafiriz kimi. Baxın, mən sənə bir dənə söz deyim, mənim daşımağı da ağırdı ki. Mən bu efirdə ayağımı bir dənə belə qoyum, komentdə başlayacaq ilə yazma, hacı buna bakı ilə başla ayağını belə qoyum. Yeah. Mən insan da görəm, mən o... Ne olur ki, kimi başla düşün? Ne bilim, valla mən... Ya mən mənliyimə şəxsiyyətmə elə şey sığışdırmaram ki, gedim ağanı ziyaret edin. Dodağım onun hərəmini deyilsin və dodağıma başqa şeylər deyilsin. Mən kəsərəm başıma, ataram bir durağa. O şeyi eləyənə qədər. Derim, o şairlərin özünü sual vermək lazımdır ki, o məşhurlar o. Ağınız da varsan gelmişsə meşədə olan qəbirinə. Gör ne deyəcək? Var o da sənsə bəli, bəli. Anan sağdır. Bəli. Allah sünkülər ömür versin. Sən indi nə işlə məşğul olursan hal-hazırda? Mən onun yolunu davam edirəm. Elətdirirəm yəni. Yəni yolunu deyərkən? Meyxana sənəti barəsində. Yəni belə. Meyxana deyirsən, yoxsa şeir yazsan, şairi eləyirsən? Həm şeir, ya şair deməzdim özümə, estağfurullah. Şeir yazıram, qəzəl yazıram Allah verənlə. Meyxanadır ki, Allah nə verir deyirəm. Bu rəhmətlikdən nə yadında qalıb Məşədi babadan? Allah rəhmət eləsin. Rəhmətlikdən adam nələr yadda qalmayıb ki? Yaxşısı da olub, pisi də olub. Niyə rəhmətə getdi? Necə oldu rəhmətə getdi? Yadındadır mı? İntihar. Niyə? Onun sağ olsaydı, özünə sual verərdi ki, niyə görə olub? Sağ deyildi, Allah rəhmət eləsin. Yəni. Mən də onun ürəyində döyürəm də, o da var. Təxmini bilirəm haradasa. Təxmini bilirəm, burası da indi özü sirri açmayıb deyə ölənə qədər mən də o ixtiyar yoxdur mən də o sirrləri açım. Yəni də Allah rəhmət olsun. Yəni çox adama maraqlıdır ki, Məşədi baba niyə özünü intihar elədi? Yəni mən belə deyərdim. Məncə ortada insanların çoxu intiharın səbəb nə olur da? Söhbət o rəhmətlikdən getmir, ha. Mən düşünüm, fikrimi deyirəm, ya borcu olur, ya fikirdən, ya narkotik vasitələrdən bugünkü gündə, ya nə bilim, bacara bilmədiyi nə iləsə bacarmır artıq özünü intihar edir. Amma bir pisi açıqlama verim Nail ona, onun heç kimi borcu olmayıb. Yəni ki, bu adam nisiyyə dəftərlərini çıran adam olub maşlağı tükanlarında. Yəni ki, mən buna eşitsəydim, bəlkə inanmazdım. Mən bu göz şahidi olmuşam, onu da danışaram. Ona millətə borcu olmayıb. Mən deyərdim, millətin ona borcu olub. Yani öz qədrini bilmədi də, mən belə deyərdim. Onun ən əsas dərdi də bacara bilmədiyi narkotik yox eləməyib. İskiyə aludəçiliyi olub onun. Mən də elə bilərdim ki, iski ilə bacarmadığına görə yani bu yolu seçmişdi. Yəni görürdü ki, hamı qaçır ondan, ailəsi, dostları, tanışları. Hətta doğma anası, övladı, yoldaşı və bütün sevənləri hamısı qaçır da. Çünki bu insan içəndə belə deyim də əsəbi olurdu. Ha? Əsəbi yox, amma əsəbi deməzdim. Yəni bu psixoloji dispanserdə də yatıb yəni dərxanada. Əsəb müalicəsinə görə. Hamı qaçırdı ondan. Yəni bu insan sağlamlığına zərər vuracaq hərəkətlər eləyərdi yəni belə. Yəni belə beləncək. Sənə qarşı necə idi? Yəni içki içən vaxtı xətrə dəyirdinmi? Olub, olub, əl də qaldırıb. Amma mən ona elə vaxt olub ki, elə söz demişəm ki, özünə təsir eləyib. Daha ki, mən həmişə deyərdi ki, sən böyüyəndə mənə döküzəksən. Aha, belə deyirdi mənə. Nə söz demişsən ki, ona təsir eləyib, nə söz olub, misal yadında qalır. O nə deyib? Deyirdi bunu eləmə də. Yəni bu uşaq da olsan düzü deyirdim, sən uçurumun bir addımlığındasan. Bir addım geçsən, düşürsən səhəri. Quyunun içinə. Baxırdı, qaşını qaldırırdı yuxarı, deyirdi, sən böyüyəndə deyir, mən sənə deyir, nələr eləmişəm sənə. Anova və başqalarına. Mən qocalanda, sən böyüyəndə mənim qabağımı qoyacaqsan ki, sən bunları eləmişdin. Amma deyirdi, mən ki, sən heç görməyəcəksən. Mən sənə deyir, böyüməyi görməyəcəm. Thank you.
Yani, hara gedirdi dava salırdı rəhməti piyan olandı. Yani, kiminsə toyunda yox, estağfurullah. Elə olurdu da, bir görsən birini gözü tutmurdu, qaralayırdı onu. Yerdi, içerdi oynan, axırda görürsən ki bir dənə heç nədən birində zəng gələr, getirib qoyardı telefonun qulağına, deyərdi yalandan danışırsan. Qaralayıb axı onun ürəyində qalıb, nəsə eləmək istəyir oyuna. Bilirdi ya, yəni kimi, məsəl üçün sənin kimi yaxşı oğlanla o hərəkət eləməzdi. Adamda tanıyırdı, ilişirdi. Yəni o da içkiyə görə də ayıq olanda söz deyərdi, ona cavab verməzdi adama. Oturardı, kitab oxuyardı, qazet yazardı, qəzəl yazardı. Daha mənə deyərdi, bir dənə qafiyyə tutmayı xana deyək, mənə deyərdi. Yaxşı xüsusiyyət olub ki, vaxt olub, mayına evdən çıxmışam, məsəl üçün toya getmişik. Cibində siqareti olmayıb. Girmişik dükana, satıcıya deyib ki, bəs Ərdəşoğlu dükana gedirəm. İmkan varsa bir dənə kent 8, rəhmətli ondan çəkərdi. Bir dənə kent 8 ver mənə, toydan çıxanda mən sənə verərəm. Satıcı deyib ki, yoxdur, həmin şeydir, bizdə hissə yoxdur. Deyib, vermirsən ki, deyib, yox, deyib, gözlə gələrəm. O həmin dükanda 24 saat açıq olurdu, yəni gecəni də işləyirdi həmin oğlan. İndi də özü də sağdır. Baxsa belə ki, biləcəm, özü biləcək kimi deyirəm. Çıxdıq toydan, bu rəhmətli də lülpiyan. Gedəndə ayıq idi, çıxanda lülpiyan idi. Biz də dükanın yanından keçirik, mən də ürəyimdə deyirəm ki, biricə bir dənə keçək bu dükanın yanından, başım girməsin də, o bilirəm, girsə də avı düşəcək, arada mən qalıram. Keçdik dükanı bir 100 metrə, belə eləyərəm mənə ya. Nöş demirsən, bəs biz bura girməliydik dükana. Dedim, atam yadımdan çıxıb, yalan deyirsən. Belə söz deyər mənə. Başım girdik dükana, qısaca. Deyər, bəy ağlar, mənə vermədim siqareti. Nə qədər orada nisiyə borcu var dəftərdə. Satıcı durub, belə gözünə qoşdurur, yuxudan durub və səhərə yaxın. Və məşədində danışırsan, nə qədər nisiyə borcu var? Min nə qədər, idi gələ bu 2000-i. Sildir o borcu oradan. Çıxdıq dükandan bir 100 metrə getdik, qayıtdı da o rəhmətli belə elədi ya. Filan kes, deyir hə məşədi. Kim soruşsa səndən ki, kim verib borcu, demə mən vermişəm. Gəl salamlayıram. Dostlar, biz SPR Rehabilitasiya Mərkəzindəyik. Burada narkomaniyanın qurbanı olmuş bizim qardaşlarımız, vətəndaşlarımız müalicə alınır yüksək səviyyədə. Bir ay 10 gündür buradayam. Neçə vaxt istifadə eləmişsən narkotik vasitələrdən? Ümumilikdə 5 il. Yüngüldən ağır 5 il. Necə hiss edirsin özünü artıq? Gümrahım, yaxşıyam. Dərslərimizi keçə-keçə keçmiş həyatımız gözümün qabağına gəlir. Aydın başa düşürəm, səhvlərimi görürəm. Hamınıza uğurlar uşaqlar. Sağ olun. Siz neçə ildir narkotik istifadə eləmişsiniz? 31 ildir. Bir ay, 10 gündür buradayam. Yəni, dəyişikliklər çox hiss edirəm. Necə hiss edirsiniz özünüzü? Çox gözəl, çox yaxşı. Bizim mərkəz, bizim dövlətin bütün qanunlar çərçivəsində fəaliyyət göstərir. Öz ətrafınızda bu bəladan əziyyət çəkənlər varsa, ürəklə bizi yanınıza göndərib, yəni müalicə ala bilərlər. Onu da qeyd edeyim ki, müalicə ödənişlidir. Mənim evimi, şəraitimi görürsünüz də. Bunu da mülkü. Yəni bu evdə olmayan, tapmayanlar da var. Qazanırdı, qədrini bilmirdi. Qədrini ancaq verirdi, aldı. Verirdi, hə. Özdə elə adamlara verirdi ki, heç qədrini bilmirdilər. Hə, indi hal-hazırda qəbrinə götürsən, görərsən toz içindədir. Bizdən başqa, ailəsindən başqa, heç kim gəlib təmizləməyə bəlkə də. Təmizləyənlər sağ olsunlar, ha. Təmizləməyənlərdir mənim iradım ki, mən bütün gün o məzarında oluram rəhmətliyin. Dayılarım da orada işləyirlər. Soruşuram, maraqlanıram, kim gəlir, gedir. Həmişə elə eşidirəm ki, həmin eyni adamlar. Kimdir eyni adam? Ad çəkməyim, belə yaxınları demək olar, xiridalları, ürəkdən sevənlər. Mən də ad çəkməyim deyəndə niyə ad çəkmirsən ki? Onu yad edən bugünkü gün hansı dostlarıdır, tanışlarıdır? Tanışlardır, yəni qohumlardır da ən çox. Qohumlar o heç. Bunun sənət yoldaşları deyək də belə. Sənət yoldaşları. Kim gəlib gedir onun məzarına və yaxud kim sizlə maraqlanır, sənlə? Mənlə vallahi o rəhmətə gedəndən heç kim maraqlanmayıb, yəni. İstəyir, yo, istəyir meyxana deyənlərdən, istəyir bəli. Düz bir-iki nəfər olub, necə olub, xiridalları olublar. Məsəl üçün, bizdə Çoban Qəzənfərgili tayfası var, oralardan İlqar, Allah ömür versin. Evladı Nurlan var, efir vasitəsini onları da salamlayıram. Həmişə gəlib mənə qapıdan getirərdilər, aparardılar toya, 5-10 marka qazanmaq üçün.
Yəni belə, yəni mən öz sözüm böyük çıxmasın, öz ayağımın üstündə dayanan insan olmuşam da, xiridallar da bilirlər 2013-cü ildən ta bu günə kimi mən toylarda meyxana deyirəm. 9 yaşım, 9 ildir. 11 yaşımdan. Tanınmışlar olur, məclisdə yığılışırlar. Məşədi baba gələndə hamısı ondan bəhbəylə danışır ki, Məşədi baba rəhmətli belə idi, gözəl idi, dahi idi, Allah rəhmət eləsin, Naxaq rəhmətə getdi. Danışırlar kamera qarşısında, efirə görə. Amma Məşədi babanın bir oğlunla bir maraqlanmayıblar ki, ay Mircəlal, nə yiyirsən, nə içirsən, de atam rəhmətə gedir. Düz demirəm qardaş. Ay, iş söhbət budur da. Ay, söhbət elə olmalıdı. Amma efir üçün özlərini tanıtmaq üçün, ay, mən belə, Məşədi baba belə, Məşədi baba elə eşitmişəm mən. O maraqlanmağı mən 10 il qabaq gözləyərdim. 10 il qabaq. Yəni sənə 10 yaşın olanda. Tez rəhmətə gedəndə kişi. O ki mən quru çörəyi yeyirdim ha. Quru çörəyi boş suyla. Onda mənə maraqlanmaq lazım idi ki, bu uşağın atası tezə gedib rəhmətə. Bu nə indi? Amma indi mənim elə vəziyyətimdir ki, min şükür Allah. Ki öz ayağım üstə dayanmışam. Mənim çörəyə çatdım. Bəli, heç kimin də şükür Allah'a. Düzdür, kömək yenə də lazımdır. Qurban olum Allah'a. Mən bilincə Allahdan istəyirəm. Allah da bəndəsini yetirir. Mən meyxana deyəndən heç birinə kömək görməmişəm. Mən onu bir qısa açıqlama verim sənə. Özün tutacaqsan indi, Arif adamsan. Hamı deyir, hamı Məşədi babanın elədiyini eləmir. Başa düşdüm də, mən hamı deyə bilər, bəşdəmə, Vəli də deyə bilər, Məşədi baba belə, Əli də deyə bilər. Amma gəl ki, Məşədi baba əməl yoxdur. Ki, Məşədi baba kiməsə öz sənət yoldaşlarına qarşı pis olsun. Yox, olmuyor. Sən görmürsən, nəsə kimləsə ağızlaşır, dalaşır. Xeyr, xeyr, daha onu bir dəfə jurnalist sual verdi ki, o vaxtı. Dedi, Məşədi baba, necə olur, sənin həmtayların, səndən kiçiklər, bahalı maşında gezirlər, sən bura taksidən gəlmirsən. Güldü qeydi, dedi ki, onlar deyil, mənim şotum o maşını sürürlər. Jurnalist dedi, necə yəni Məşədi? Deyir, onlar mənimlə meyxana deyib reklam qazanmasaydılar, indi tırtınla gələrdilər bura. 150 minlik maşından yox. O şairlərin özünə sual vermək lazımdır ki, o məşhurların. Ağzınız da varsan gedmirsən Məşədi babanın qəbirinə. Gör, ne deyəcək? Şəxsən mənim üçün aydın Vüqar heç nə eləməyib. Vüqar mənim xətrimi çox istəyib, mən də onun xətrini çox istəmişəm. Vüqar Biləcər. Vüqar Biləcər, Allah rəhmət olsun. Vüqar mənim iki tərəfimdən öpərdi, iki yanağımdan öpərdi. Bəzi meyxana deyənlər bir yanağımdan öpərdi, Vüqar iki tərəfimdən öpərdi. O dərəcə istəyirdi məni. Mən gedib Vüqarı ziyarət eləyirəm. Uşaqlar bilirlər. Ayda iki dəfə də, üç dəfə də olsa imkan daxilində aydını Vüqarı gedib ziyarət eləyirəm. Onlar mənim üçün nə edə bilər ki? Heç bir şey. Onlar da mənə maraqlanmayıblar geri gələndə. Amma Məşədi baba sizin üçün eləyib, axı sizin borcunuzdur onu gedib qəbirini təmizləyir. Düz deyə təmizləməklə o qeydmir, dalı o getdi dayı. Yad eləmək lazımdır. Fatihə çəksinlər, Fatihə surəsi oxusunlar. Asan gəlirlər, maşdağı şairləri. Yəni, gəlib ziyarət elə, o da ki, ad gündüzə dolanda. Ad günündən günə, yəni belə. Rəşad Dağlı, Allah kömək olsun, kişinin 50-liyində gəlmişdi. Gəlmişdi, Rəşad Dağlı, Rəşad Dağlı, Balayəli gəlmişdilər. Elə bizim evimizdə oturmuşduq. Yəni də, onların gəlməklə də iş düzəlmir də. Başqa meyxana deyənlər də var axı. Hamı durur, Məşədi babanın adını çəkir, alıqışa görə ki, əl çalsınlar. Bir dənə adama deyərlər, bir dənə deyə, ha. Haçan getmirsən qəbirinə? Deyir, Türkiyənin müslüm babası varsa, Azərbaycanda Məşədi babası var, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, ikisindən. Məşəd babanın da oradan söhbəti nə söhbətdir? Özüm bayaq dedim ki, güvənmiş ki, belə söhbət gəzir ki, bəli. Atam rəhmətli elçini bıçaqla vurub. Bəli, bəli, bəli. O söhbət necə olub, bir dənə danış? Allah ikisini də rəhmət olsun. İkisi də Maşdağanın, Azərbaycanın gözəl şairləri olublar, ustadları olublar. Belə deyərdim də, aralarına mərdiməzar girib. Ya mən belə deyərdim. Daha ki, atam türməyə düşəndə bir söz demişdi ki, birisi qəbirə getdi, birisi zindana, bundan sonra ləzzət eləməz meyxana. Belə bir söz demişdi. Namiq mənayı demişdi. Allah ömür versin Namiqə də. Ya bunların arasında şeytan girmişdi. Ya mən belə deyərdim, Allah şeytanı ələt eləsin. Nə üstündə bıçaqlamışdı?
Valla ben o dövbü görmemiş ha. Eşitmiş olarsan ne? Özü danışıb mənimsin. Özü danışıb. Təqqir söhbət olub. Özünün mənə dediyinə görə təqqirə ramiz sözlər işlədib etsin ona qarşı. Bunun da əli kastildə olub. Ayağında çürümə gedirdi onu. O vaxtı dövrdən ta bu günə qədər. Yəni ölən gününə qədər. Güclə, gücü çatmayıb elçinə, yəni əllə vuruşmağa. İticə aləti əlinə atıb, yəni belə. Amma yüngül vurub da onu, yəni ölücü, ya da həkim deyib buna ki, elçinin valideynlərinə və atamın valideynlərinə ki, bunu ilə deyir, şillə ilə deyir, adam ölə, bu pisaq yarası ilə insan ölməz. Dostlar, geç çatdırıblar da xəstəxanaya, maşında kimlər olubsa. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bəs Məşədi baba neçə il həbs o həyatı yaşadı? 9 il iş verdilər ona, 3 il komendatoraya çıxdı, 6 il də belə. Yəni bunun aldığı işdən də o şey bilinir ki, yəni bu qatil 4 il, adam öldürən 6 il iş verərlər. Bilinir də, nə var, nə yox. Yəni belə Allah rəhmət eləsin ikisini də. Bugünkü gün gündəmdə olan TikTokda, Instagramda rəhmətlinin şeiri var deyə. Bilirsən onu əzbərdirlər. Sənə çox can dedim, deyirsən. Bəli. Dən-dən zəhmətin. Deyirsənə çox can dedim, ey can, can olub neynəmsən? Demə canan özü və canan olub neynəmsən? Getmisən daima biganəni şad eyləmisən. Aşiqin həsrət ilə viran olub neynəmsən? Bir vəfasan gözəlim, səndə vəfa görməmişəm. Göz yaşım hər tərəfə lehsan olub, neynəmsən? Dərmanım olsa da səndə ölərəm, istəmərəm, səndə hər dərdimə hər dərman olub, neynəmsən? Bir dəfə mehmanım oldun, azı min dəfə dedin, mənə güya ki gəlib mehman olub, neynəmsən? Məşədi baba, biz insanıq, insan ilə insanlıq edək, deməsinlər bizə qoy, insan olub, neynəmsən? Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bu şeiri kimə həsr eləmişdim? Tarixcəsi falan var. Bunu türmədə yazıb. Türmədə yazıb, hə. Yəqin sevdiyi xanımı həsr eləyib. Sevdiyi xanım da yəqin sənə anandır. Hələ olar, hələ olar, hə. Əri. Mən də o bağın məhsulu. Ay, sağ ol. Əri. Bir dəfə toy oldu bizim məhlədə, az çəkməyəcəm, taksi biləcək kimdən gedir söhbət. Dedi, Məşədi, toyumda meyxanı istəmirəm. Burası sən məhləmizin şairisən, mən istəyirəm ki, sən gəlib, dərviş toydu. Hı-hı. Sən gəlib, o toyda iştirak eləyəsən. Dedi, yaxşı gələrəm. Dedi, mənə bəs Cəlal, pul yoxdur, necə eləyək? Mən həmişə toyu getmişəm, şabaş yıxmışam, toydan çıxandan sonra yazdırmışam. Dedi, mənə pul vacibdir ki, sənin özünü görmək istəyirlər o toyda. Vaxt vədə çatdı, getdiyi toya dərviş toydu. Bir dən sahib əz zamandan qəzəl deyər, öz qəzəldir. Amma onun başına pul yağdırırlar. Toydu, mən də baxıram. Nəsə toy qutardı, bu qəzəlini dedi, əlini atdı cibini gördü, 1000 manat yığılıb bir dən qəzələ. O 1000 manatı da yazdırdı hələ toya, hamısını. Çıxandı, dedim, əzik köpüm yoxdur, dedim, yox. 1000 manat getdi, toyu yazdırdı da, yəni. Yazdığın şeylərdən də birini sənə görə, nə yazmışsan, nə şeir yazmışsan? Sevdiyin qız falan var? Sevdiyim qız var idi. Ayrılmışsız. Mən belə deyərdim. Sən də ona aid bir şeir yazmışsan, o şeiri də görək. Deyir, düşmənin etmədiyi sevgili yardan çıxdı. Düşmənin etmədiyi sevgili yardan çıxdı, qara saçlarıma bəyaz dərdi qubardan çıxdı. Dərd-i qəm, ah-ı nəva, cövr-i cəfa tapdı məni. Həsrətə güclə dözürdüm, bunlar aradan çıxdı. Sevginin qəm qatarından uzaq olmaq lazım, neçə aşiq üzü qarə bu qatardan çıxdı. Ta əzəldən malın əlasını almaqdan ötür, o bazardan girib insan bu bazardan çıxdı. Mircəlal ölsə də heç qəlbimə çox gəlmə onun. Mircəlal ölsə də heç qəlbimə çox gəlmə onun. Bir də gördüm ki, əsəbləşdi, məzardan çıxdı. Bir də gördüm ki, əsəbləşdi, məzardan çıxdı. Söhbətə bax, yəni, biz... məzarın üstə gəlmə, məzardan da qalxıb çıxaram. Çıxaram. Yəni, onun mənası bir sən nə deyim, onu açıqlama verim.
Mirzalal ölsə də heç qəlbində çox gəlmə onun. Bir də gördüm ki, əsəbləşdi, məzardan çıxdı. Sevgi nifrətə qarışıb. Gör indi mənim ona qarşı necə nifrətim var ki, məzarıma gəlsə bir görə çıxaram qəbirdən zaddan. Vallahi, onu axtararam onu. Özü mənim hər şey ola bilər. Kitabı falan var Nəşir Qulanın? Kitabı, iki dənə kitabı olub, birini Qorxmaz Əlili çıxardı, Allah ömür versin. Birini də bir xanım var idi, o çıxarmışdı, Ahuzar isimli kitab. İndi o kitab ikisi birləşib, bütün qəzəllər, tezəliyizə çıxacaq inşallah, xiridallarda məlumat veriləcək. Nəşriyyatdadır. Onu Pünhan Əzim, onun dəstəyi ilə birləşmişik, nəşriyyat, mən, Pünhan, inşallah ərsəyə çıxacaq, Allah qorusa. Xiridallarda məlumat veriləcək, sizə də bir dənə hədiyyə olunur inşallah. Amma köhnə qəzəllər olacaq da, yəni təzə qəzəlləri, bəlkə onun içərdə yazdığı 1000 dənə qəzəl olub. Mənə gəlib çatan bu qəzəllər olub, yəni bizə gəlib çatan. Rəhmətli sərxoş olurdu, verirdi ona buna. Mən də uşaq olmuşam, indi o adamları görsəm tanımaram ki, gedim alım bunlardan, yığım bir yerə. Deyir, nə yaşım vardı ki, qaldım sənə həsrət, ay ata. Nə yaşım vardı ki, qaldım sənə həsrət, ay ata. Sənsiz olmuş bütün ömrüm qara zülmət, ay ata. O qədər kimsəsiz insanlara əl tutdun ki, verəcək Allah onun əcrini əlbət, ay ata. Günahın olmayan halda sənə qatil dedilər. Günahın olmayan halda sənə qatil dedilər. Bu nə böhtan, bu nə talı, bu nə qismət, ay ata. Sən danışdın özün haqqında, bu dəhşətdir dedik. Ölümün oldu onlardan daha dəhşət, ay ata. Dediyin sözlərin öz əksini tapdı, çox eyib. Sağ ikən qədrüvə heç bilmədi millət, ay ata. İndi borcumdur, mən öz xalqıma xidmət eləyim. Bir ömür sən elədin xalqıma xidmət, ay ata. Sən bizim dövrümüzün dahi sənətkarı idin. Deyəcək hamı sənin ruhu və rəhmət, ay ata. Deyəcək hamı sənin ruhu və rəhmət, ay ata. Allah cəmatlara rəhmət eləsin, qalanlara can sağlığı versin. Sponsor SPR Sosial Psixoloji Rehabilitasiya Mərkəzi. SPR narkomaniya və alkoqolizmdən əziyyət çəkən insanlara həm psixoloji, həm də sosial baxımdan kömək olan rehabilitasiya mərkəzidir. Bu asıllıqları olanlar həm özlərinə, həm də ailələrinə çətin günlər yaşadır. Rehabilitasiya mərkəzi təkcə asıllıqdan azad etmir, həm anonimlik qorunur, həm də sosial həyata tam qayıtmağa kömək olacaq kompleks müalicə aparılır. Rehabilitasiyanı bitirən şəxslər bizdə qalıb işləyə bilər. SPR dünyada qəbul edilmiş ən müasir 12 addım proqramı ilə narkoloji asıllığa son deyir.